Maskalı yübiley. Planet Parni iz Baku teatr studiyasının noyabrın 26, 27, 28, dekabrın 4-ü və 5-də Heydər Əliyev Sarayının səhnəsində təqdim edəcəyi proqram məhz belə adlanır. Həmişə olduğu kimi şən və hazır cavablar bu dəfə də maraqlı və yumoristik proqram hazırlayıblar. İlk dəfə olaraq tamaşalar gün ərzində 2 dəfə oynanılacaq. Aktyor heyəti əmindir. Bu onlar üçün nə texniki, nə də psixoloji cəhətdən çətin olmayacaq. Yeni parodiyalarımız, yeni səhnəciklərimiz və təbii ki, son bir ildə bütün dünyanı bürümüş koronavirus mövzusuna biz yumor satira prizmasından baxacağıq. Çünki necə olursa olsun, həyat davam edir və istər-istəməz hər bir həyatın hər bir anında bizi gülməli anlar gözləyir. Elə adi o maska taxmaq məsələsidir, bu məsələnin təbliğatıdır, bu məsələlə adiyyəti qurumların münasibətidir və s. Noyabrın 27-si, 28-i, dekabrın 4-ü, 5-i hər gün iki konsert oynayırıq. Yatıb yuxumuza da girməzdi ki, günə iki konsert oynayacaq. Nə edə bilərik? Qanun belədir. Biz ki, zala cəmi 50% tamaşaçı gələ bilər. Ona görə biz məcburuq ki, teatrın tələbatlarını ödəmək üçün günə iki konsert verək. Beləliklə, vətən müharibəsi şəhidləri və qazilərinə həsr olunan Planet Parni iz Baku, QVN teatrının Maskalı Yübiley adlı yeni solo konsertimizə başlayırıq. Maskalı Yübiley Planet Parni iz Baku teatr studiyasının aktyorlarının Heydər Əliyev Sarayında təqdim etdiyi yeni yumoristik proqramı məhz belə adlanır. 5 günlük şov tamaşanın hazırlıq prosesi və məşqləri təxminən 2 ay ərzində davam edib. Həmişə olduğu kimi bu ildə cəmiyyətdə vaxtaşırı müzakirə olunan aktual məsələləri Bakılı oğlanlar yumorla səhnədə nümayiş etdirdi. Salam, Xan Sultan müəllim. Eşq olsun Xan Sultan müəllimə. Proqramda dünyanı cənginə alan COVID-19 pandemiyası ilə bağlı səhnəcikdə yer alıb. Maskasız gəzmək olmaz, dostlar öpüşmək olmaz, toylara getmək olmaz, rayona sürmək olmaz, COVID pasport yoxdursa, onda yaşamaq olmaz. Bol gülüş və yeni gülməli parodiyalar, cəmiyyətdə baş verən nöqsanlar yenə də yumor prizmasından tənqid edilir. Bir sözlə, siyasətçidən tutmuş incəsənət xadiminə qədər. Hər kəs hazır cavabların hədəfində olacaq. Bu isə o deməkdir ki, Bakılı oğlanların zarafatları insanlara bir daha özlərini kənardan seyr etmək imkanını qazandıracaq. Çox sağ olun, Xan Sultan müəllim. Valla, heç bilmirəm, nə deyim? Bizim borcumuzdur xalqa xidmət. Allah balanızı saxlasın, müəllim. Haram xoşun olsun. Nə? Deyirəm ki, haramdır rüşvət almaq. Düzəyirsiniz, müəllim. Növbəti tamaşalar dekabrın 4-ü və 5-i saat 15 və 19-da Heydər Əliyev Sarayında təqdim olunacaq. Maskalı Yübiley adlı konsert proqramında rolları əməkdar artistlər Tahir və Cabir İmanovlar, Bəhram Bağırzadə, aktyorlar Azər Məmmədzadə və Planet Parni iz Baku teatr studiyasının digər üzvləri ifa edir.